Əziz izləyicilərimiz, əziz dostlar, tamaşaçılar, hər vaxtınız xeyir olsun. Sizi Aydın ilinin Kuşadası mahallesindən, Kuşadası ilçəsindən salamlayıram. Türkiyədə turizm dedikdə, istirahat dedikdə ağla gələn yerlərdən biri də Kuşadasıdır. Kuşadası Aydın ilinə bağlı olan çox gözəl bir yerdir. Hal-hazırda tam Kuşadasının mərkəzində dayanmışam. Burada Aylaf Kuşadası, arxada isə kruiz gəmiləri, böyük kruiz gəmiləri. Çünki orada Türkiyənin ən böyük limanlarından biri yerləşir. Hal-hazırda iki dənə kruiz gəmisi, biri az öncə hərəkət elədi, getdi. Yuxarıda baxın, Kuşadası yazısı var. Buranın əhalisi hazırda haradasa 200-250 min civarındadır. Amma yay sezonunda 2 milyona qədər qalxır. Arxada böyük oteller var, 4 ulduz oteller, otel Dərici, bu tərəfdə otel İlayda. Avropalı turistlerin çok sevdiği bir yerdir Kuşadası, Marmaris Kuşadası. Biz bundan önceki videolara bakmışsınız, İzmir'de idik. İzmir'den bura mesafe haradasa 65-70 kilometredir, çok da uzak değil Çeşmeden buraya. Kuşadası adı hardan gəlib əziz dostlar? Qarşıda dənizin içində adada Güvercin Kalesi var. Güvercin Ada Kalesi var. Nə vaxtsa o müharibədə, savaşlarda müdafiə olunmaq üçün tikilmiş bir qaladır. Az öncə biz onun önünə keçmişdik, yanına keçmişdik. Sadəcə onu göstərə bilmirəm buradan. Gəmilər önünü bağlayıb. Yəni Kuş Adasının adı da Güvercin Adası ilə bağlıdır. Orada deyir həmişə quşlar gələrmiş müxtəlif, əsasən də güvercinlər və ona görə buraların da adı Kuş Adası adlanıb, oradan götürülüb. Arxa tərəfdə bələdiyyənin binasıdır. Aydın Büyükşəhir Bələdiyyəsi, Kuş Adası Bələdiyyəsi. Burada yenə də quşlarla bağlı bir heykəl var. Bu da buranın simvolu sayılır. Qarşı tərəfdə marinadır, çimərlikdir. İndi o tərəfə doğru gedəcəyik. Böyük, çox böyük bir şəxsi yaxta var orada. Buradan hiss olunur ki, yəni o kiməsə məxsus olan bir yaxtadır. Yuxarı çox qəşəngdir. Bura düşmək üçün biz yuxarıdan fırlana-fırlana gəldik. Çox gözəl yerlərdir buralar. Kuşadası turizmin nəbzini tuta biləcəyiniz bir yerdir. Burada hər şey var, gözəl çimərliklər. Çimərlik demişkən burada məşhur qadınlar plajı var. Və çoxlu müxtəlif qəşəng plajlar var. 5 ulduz böyük otellər vəsairə. Bu Kuşadasının tam sahil olduğu üçün tam hərəkətli bir yerdir. Axşamlar burada insan çox olur. Biz axşama qalmayacağıq. Bizim növbəti hərəkət istiqamətimiz Bodruma tərəf, sonra Marmaris inşallah belə Alanya'ya qayıdacağıq. Siz də bizi izləyin, növbəti videolarımıza baxarsınız. Mən isə Kuşadasının küçələri ilə qabağa doğru gedirəm və sizə maraqlı görüntülər göstərməyə çalışıram. Burada da çox məşhur müğənnilərin yayda konsertləri təşkil olunur, hər yerdə afişaları görmək olur. Mado restoranı. Bəli, bizim bir neçə günlük səyahətimiz davam edir. Ege bölgəsi, Çeşmə, İzmirlə başladıq və geriyə sahillə qayıdırıq. Kuşadası, Bodrum, Marmaris. Baxaq, önümüzə çıxan maraqlı turizm yerlərini sizə göstərərik inşallah. Burada isə yenə də bir çimərlik var. Və qarşıda marina və biraz böyük çimərlik var qarşıda. İndi o tərəfə doğru gedirik. Əziz dostlar, Kuşadası sahillə hərəkətimizə davam edirik. Buradan bizə yeni qoşulan takipçilər, abunəçilər, hamınıza təşəkkür edirəm. İzləyirsiniz, takip edirsiniz. Mən də sizin üçün daha da gözəl videolar çəkməyə çalışıram. Şərhlər yazırsınız. Fransadan, İngiltərədən, Almaniyada yaşayan türklər
Ve Azerbaycanlılar bizi izleyirler, takip edirlər, abunə olurlar. Hamısına buradan tək-tək minnətdarlığımı, təşəkkürümü bildirirəm. İnşallah daha gözəl videolarla sizin görüşünüzə gələrik. Və bizim səfərlərimiz zamanı hər dəfə yeni-yeni insanlarla tanış oluruq, dostlaşırıq. Onlar da takibə qoşulurlar. Hamısına minnətdarım. Baxın əziz dostlar, burada balaca bir çimərlik var. Qarşı tərəfdə isə oradan o tərəfə çimərliyin davamı olaraq böyükdür. Orası marinadır. Deyəsən, böyük ticarət mərkəzi də var. İndi o tərəfə doğru gedəcəyik. Bura Kuş adasıdır. Aydın Kuş adası. Deməli, yaxında 65 km məsafədə havalimanı da var. Turistlər gəlirlər oraya və oradan Kuş adasında yerləşən böyük otellərə onları gətirirlər. Əziz dostlar, bura Kuş adası sahil plajı deyə adı keçir. Az öncə soruşdum, tam dəqiq yəni adını öyrənə bilmədim. Çox adam bilmir, deyir Kuş adası sahil plajı. Amma balaca deyil və adam da az deyil. Artıq avqust ayının 19-u, 35 dərəcə istilik var. Mənim ən çox xoşuma gələn kruiz gəmilərinin limanda dayanmasıdır. İstənilən şəhərə gözəlliyi verir bu gəmilər. Əlbəttə ki, hər hansı bir video çəkən fotoqraflar və yaxud fotoqraflar üçün bu ideal bir şəkil üçün materialdır. Bizim də videoda belə görüntülərin olmağı yəqin ki, xoş olur izləyicilər üçün. Deməli, önümə belə bir yer çıxdı. Bura Kuş adası marinadır və hündür bir yerə qalxma imkanım oldu və mən də bura qalxıram. İndi yuxarıdan Kuş adasına baxırıq. Tam çimərliyin üstü, yolun o tərəfi otellər. Aha, o dediyim Gövərcin adası buradan görsənir. Baxın əziz dostlar. Kuş adasının adı oradan götürülüb. Mən isə bu terasayla qabağa yedim, görüm daha nə çəkə bilərəm, sizin üçün maraqlı. Kuş adası çox gözəl yerdir. Əhalisinin sayı haradasa dediyim kimi 200 min, 250 min civarında, amma yayda çox insan gəlir. İstirahat eləməyə yerlilər, yabancılar 2 milyona qədər yüksəlir. Alanya'da olduğu kimi. Burası marinanın içərisidir. Qəşəng qəribə dizaynı var buranın marinasının. Axşamlar deyirlər burada həddində artıq çox adam olur. Çeşmədə də mən gündüz çəkmişdim videonu. Axşam Çeşmədə də yəni hərəkət eləmək mümkün deyil. Ketchup Terras. Bəli, buranın adı belədir. Ketchup Terras. İndi Ketchup Terras'ın içinə daxil olub buradan çəkirəm. Buradan çünki daha da gözəl görsənir hər tərəf. Bu tərəfdə təmir işləri gedir, şəxsi yaxtaların və balıqçı təknələrinin olduğu yerdir. Buradan isə Güvercin adası, Kuş adasının simvolu olan Güvercin adası daha aydın görsənir. Yaxınlaşdırdım sizin üçün. Yuxarıda isə Kuş adası yazılıb. Bəli, əziz dostlar, əgər Kuş adası yuxarıdan seyr eləmək istəsəniz, marinanın üzərinə qalxın və burada Ketchup adlı bir restoran var.
Oradan oturup qəşəng baxa bilərsiniz. Dört bir tərəfə. Əziz dostlar, mən isə bununla sizinlə sağollaşıram. İnşallah növbəti videolarda görüşənə dək. Sağ olun, var olun.